Bəh, gözəl, gözəl. Getməyin, gəlin bura. Salam, əziz tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Xoş gördük hər birinizi. Yel çərşənbəniz mübarək olsun. Allah xalqımızı var eləsin. Allah gözəl günlər nəsib eləsin. Nə ağrımız, azımız, nə bilim o pisliklər varsa, neynəsin? Yel baba, uşaqlar, nə aparsın? Neynəsin? Aparsın, aparsın. Halal olsun. Nə gözəl qızlardır. Adı nədir sənin qızın? Ayşən. Ayşən. Müəllimənin adı nədir? Səma müəllimə. Səma müəllimə halal olsun. Görən Səma müəllimə gelsə mən də öyrədər. Öyrədirsiniz ya, yaşlı insan. Mənim kimi, yəni... Yaxşı. Yəqin öyrədər. Yəqin öyrədər, halal olsun. Xalqımızı təbrik edirsən sən də qızım? Təbrik edirəm. Bugün nə günüdür? Yel çərşənbəsi. Halal olsun, halal olsun. Bəh, bəh, bəh. Can, salam mənə iki, hoş gəlmişsin. Nətərsən qızım? Yaxşıyam. Nə qəşə sənin hörüklərin var, bax. Ay, hörüklü qız. Özünü təqdim elə də qızım. Sən də hörüklü, hamısının hörüklü var, ay Allah, bunları saxlasın. Mən Rüqəyəyəm. Nə sən? Rüqəyə. Rüqəyə xanım, bəli. Hamının yer çərşənbəsini təbrik edirəm. Biz də sizin yer çərşənbənizi təbrik edirik. Nənə baba baxır? Bəli. Adı nədir nənən? Rüzgar. Bəs babanın? Namik. Namik. Mən də baba olum inşallah. Sağ ol. Bəh, bəh. Bunu forsun. Bunu yaxına çək kameramı. Bu qara qıza bax. Bunu forsun öz oduna bax. Bəh, bəh. Necəsən qızım? Yaxşı. Neynirsən? Yaxşı. Uyuldu mu? Bağışlarına sana bax. Yox, karantin olmasaydı öpərdim sən. Adın nədir sənin? Xadicə. Hə? Xadicə. Xadiş. Xadicə xanım. Bugün nə günüdür? Çərşənbə günü. Çərşənbə mübarək olsun. Mübarək olsun. Bəh, nə olsun? Mübarək olsun. Mübarək olsun, mübarək olsun. Şirin balalardır. İndi görürüm, sən şehir zat bilsən, qızı? Azərbaycan şehrini bilmirsən. Gələn dəfə gələndə öyrənib gələrsən. Söz versən. Yaxşı. Adam, nə qədər təsəvvür edin ki, mənə səbəb olam, dostlar. Bax, belə bu uşaqlar var. Bunlara baxanda qurban olma Allah. Allahın bir... Hansı ki bir möcüzəsidir da bu. Bunların bir simasına baxanda adamı istər-istəməz əsəbləri Təmiraz müəllimdə sakitləşir. Sən kim? Çinara. Çinara xanım, necəsən? Yaxşıyam. Bugün nə günüdür? Çərşənbə günü. Gəl, xalqımızın çərşənbəsini təbrik elə görüm. Kimə salam göndərmək istəyirsən burdan? Səma müəlliməyə. Kimə? Səma müəllimə. Yaxşı öyrədir Səma müəllimə. Heç qışqırıb eləyir, üstünüzə zada belə əsəbləşirmiş ki, niyə düz oynamadınız. Amma Səma müəllimə görürəm ki, yox, sizin xətinizə dəyməz, yaxşı insandır. Çoxdur tələbələri. Hı-hı. Maşallah olsun, Allah sağ olasın. Şeir bilsən sən? Buna şeir bilmirlər, nə sən? Niyə bilmirəm? Adım ölmüş. Bu sən idin, dedin, mənim də hörüklərim var. Yox, bu. Bu dedi. Hörüklərim var səndə. Bəh, bəh, bəh. Yaxından çəkin, biz yox. Bəh, forslarına bulaq bunların, Allah saxlasın. Bunlar fidan balalarımızdır da bizim. Ömür. Ömür? Ömür, üç dəfə deyişdirəm. Necəsən Ömür? Yaxşıyam. Danışda, bir az istəyirəm ki, danışasınız. Bir az danışın, görün nə var, nə yox, nə tək. Haradansan sən? Haradan gəlmişsən? Övsandan. Övsandan gəlmirsən. Bəh, niyə gələndə orada bir dənə, iki dənə oradan balıqdan zatdan oradan alıb gətirmədik ki, övsan balığı yaxşı olur. Tuzlu gölə gəlsən yayda? Mən. Mən də gedirəm, o xeyri bir şeydir. Nə sözün var sənin qızım? Heç nə. Xalqımızın çərşənbəsini təbrik etmirsən? Edirəm. Xeyir bilsən? Yox. Ala bila boz kesi bilsən? Xoruzu bilsən? Ala bula boz keçin bilirəm. Onu da görəm. Ala bula boz keçin. Ala qoşa qoyunuz keçin. Qoyunuz keçin, yaxşı. Neçə yaşın var sənin qızın? 8. 8, Allah saxlasın. İndi gələn dəfə gələndə, hansı ki bayraq şeyini öyrənərsən, sən də aldı. Səmər Fəğun Azərbaycan şeyini öyrənib gələrsən. Yaxşı qızım, alqışlar. Sən necəsən, Əşirin? Yaxşıyam. Mən də yaxşıyam. Danışda özünü təqdim elə ki, mən filan kəs o filan kəs. Bu, sən Ömər oldun. Ömür. Ömür, Ömür. Bəh, bəh. Qardaşımın adı da Ömər. Qardaşın adı Ömür, Ömər. Eşq olsun, nə gözəl. Qardaşa salamlıysan? Bəh. Neçə yaş var qardaşın? 5. 6 yaş var. Allah saxlasın. O da rəqs edə bilir? Mən Zeynəb. Sən Zeynəb xanım. Sən də tamaşaçılara salamla qızım. Kimə salam göndərsən? Heç kimə.
Sama müəlliməyə. Düz edirsiniz, siz söyləyə tapasınız. Bəli, Sama müəlliməyə salam göndərmək lazımdır. Təşəkkürümü bildirirəm ki, Sama müəllimə. Bax, belə, sizdən salamladım mı qızlar? Yox, maşallah. A, topmuş. Salamla sənə tamaşaçılar. Salam. Necəsən? Yaxşıyam. Adın nə? Selcan. Selcan xanım, nə qış yadları var? Selcan, şeir bilsən? Çərşənbən mübarək olsun. Hamının çərşənbəsi mübarək olsun. Mübarək olsun, olsun, nə deyiləm? Və sən? Ayşə. Bax, bax, onun tacın azadına bax. Tacı kim verib sənə? Səma müəllimə? Bəli. Halal olsun Səma müəllimə, de. Buradan hamının yel çərşənbəsini təbrik edirəm. Mən də sənin yel çərşənbəni təbrik edirəm. Çox sağ ol. Neçə yaşın var sənin? 9. Şeir bilsən? Tənbəllər. Sən. Mənim adım Rüqəyyə. Hər kəsin yel çərşənbəsini təbrik edirəm. Sənə də danışdırmışdım bəyə, bir də qayıt. Yel çərşənbəni barək olsun. Təşəkkür. Səma xanıma təşəkkürümü bildirir ki, bax belə gözəl balaları yetişdirir və bizim verişlərimizi gətirirlər. Müəllimə həmişə təşəkkür edək. Yaxşı? Oldu qızım? Uğurlar, uğurlar, gedin. Buyurun. Getmək istəyirsiniz? Hafiq, nətəsən? Nə var, nə yox? Düzdən yox idin, haradaydın? Salam, mələkəm. Allah sağlasın, valideynlər, sakitləşdirin uşaqları. Öncə bütün tamaşaçılarımızı salamlayıram və Çərşənbə günü bayramını təbrik edirəm. Fərhad əmin dövdən xüsusi salamlayıram. Onun da Çərşənbəsi mübarək olsun. Hər kəsin bayramı mübarək olsun. İnşallah Azərbaycanımız gözəl günlər yaşasın. Musiqisini təqdim elə. Bizim dəyərli musiqisimiz sintezator ifaçısı Fariz qardaşımızdır. Fariz gözəl musiqisidir. Bəli. Və gözəl udarnik salanımız Rauf qardaşımızdır. Asif qardaşımız nağaradadır. Gözəl ifaçısıdır. İfaçısıdır. Və bir də Vüsal qardaşımız buradadır. Sadiq Masallı da. Sadiq Masallı. Və Yelçinə təşəkkür edirəm buradan. Bizim gözəl səs. Yelçinə var ki, Yelçin. Digər kanallara gedirəm, deyirəm ay sən, ay Yelçin. Sənin yerin görsənir. Səs rejissoru olaraqdan bir nömrəsən. Gəl bura görüm. Məni bola. Gədə bola. Məlim, məlim. Necəsən? Çox sağ olun, yaxşı olasın. Dünən sən sənə şərait yarada bilmədim. Nənənin 8 martını təbrik etmədim. Var olun mənim. Çox sağ olun. Allah razı olsun. Mən də burdan Azərbaycan xalqına yer çərşənbəsi münasibətilə təbrik edirəm. Qonaqlarımı salamlayıram, təbrik edirəm. Afiq müəllim başda olmaqla ansambl təbrik edirəm. Və Namiq müəllim sizə yenə təşəkkür edirəm ki, bizim kimi yüzlərlə gənclərə dəstək olur. Çox sağ olun, var olun. Burdan Fərhad müəllim də təbrik edirəm. Dənən dünən 8 martını təbrik edirəm. Burdan deyirəm, biz də təbrik edirik. Nənəmi və bütün Azərbaycan qanlılarını 8 var. Münasibəti ilə təbrik edirəm. No, niyə heyecan olsun? Biraz müəllimini oxuşa. 200-500 adam yığışır bir yerə, müəllimə dil çatdıra bilmir. Müəllimini oxuşa da, biraz hazır cavab ol. Yaxşı. Təşəkkür. Bugün gözəl sənətçilərimiz var. Burada bizim gözəl sənətkarımız, əməkdar artistimiz Təhmiraz müəllim Şirinov buradadır və gənclər var. Gənclər bizim gələcəyimizdir. Mən hər efirdə deyirəm ki, fərq etmir. İstəyir mənim verişimdə xalq artisti olsun, əməkdar artisti olsun, kim olur olsun, sənətkardırlar öz yerində. Amma ki, bizim gələcəyimiz gənclərimizdir. Hər zaman biz gənclərə verişimizdə xüsusi diqqət ayırırıq. Sizin sözünüzdə çox böyük qüvvə var. Bugünkü gündə bu gənclərimizə mən bayaq qeyd elədim elə verilişdən qabaq üçün. Yəni, hər nəfəsdə, hər səsdə bir gözəllik var. Bəli. Ona görə də Allah bu səsi elə yaradıbdır, elə insanlara verirdi ki, səslə bir-birini oxşamır. Nə qədər oxşasa, yenə onun öz nəfəsi var. Bəli. Ona görə mən bu günləri bu gənclərə uzun ömür cansa Allah arzu edirəm. Həm də çalışıram mənim tələbələrimin qarşısında, tələbələr gələndə, oturanda sinifdə. Çalışırlar ki, mən oxuduğum kimi oxusunlar. Ancaq mən deyirəm ki, çalışın ki, başqa xanəndələrə qulaq asın, başqa müğənnilərə qulaq asın. Yox, sizdən də bəyərsinlər, onlardan da öyrəsinlər. Mən öyrədirəm, yol öyrədirəm. Ancaq sənin nəfəsin, bir qısa götürəndə onun özünün öz yolu olur. Bəli. Mən onları uğurlar arzulayıram. Bugünkü gündə siz məni də dəvət eləmişsiniz. Bu çərşənbə günü xalqımız sizə təbrik edəsiniz. Xalqımız bizi dinləyənlər, bizi eşidənlər, nə qədər ki toylar oxumuşam, onların hamısını bu çərşənbə günü münasibəti ilə təbrik edirəm. Oxumadıqlarınızı da təbrik edirəm. Qohum əqrəbəni, yaxın insanları, dünənlərim Qadınlar Bayramı idi, o gözəl qızlarımızı bayaq rəqs elədilər. Doğrudan gözəl adama gözəl bir
yenilik gətirirlər həyatda. Ona görə də çox sağ olları da təbrik edirəm. Təşəkkür. Gələcəkdə arzu edirəm xalqımız azad yaşasın, firavan olsun, xeyri bərəkətli ruzul olsun. Novruz özü xeyir bərəkət gətirən bir ildir. Bəli. Əgər olsa bir söz deyə bilərəm şeir Novruza aid. Bir bənd deyim, buyurun. Hə. Reklamlarınız. Əziz dostlar, gəldi Novruz təzə il. Bahar donlu, bayramınız mübarək. Həyat baca ağarıdır, tərtəmiz. Səliqəniz, səhmanınız mübarək. Bahar donlu, bayramınız mübarək. Eşq olsun. Allah mübarək eşq olsun. Var olun, bu gözəl ilərin sənətkarı. Biz səhnədə sözünü demiş. Bizim müəllim Təmraz müəllim sözünü dedi. Var olsunlar. Studiyamız necədir? Rejissor. Göstərə bilərsiniz. Bax buranı göstərin. Hələ bir az gətirib. Lap çox gətirməyib. Keçən dəfə bayram efirində daha çox gözəldir. Bəli. Ona görə kimə təşəkkür etməliyik? Sabirə xanım Qarayeva bu gün verişimizdə qonaqdır. Ona əlaqə nömrələri gəlsin dostlar. Siz də hansı ki bax belə gözəl bir çərşənbələr mi deyim, bayramlar mı deyim, belə ümumiyyətlə milli ruhda olan hansısa bir tədbirləri etmək istəyirsinizsə, Sabirə xanıma müraciət edə bilərsiniz. 055 613 08 66 nömrəsindən müraciət edə bilərsiniz. Yazarsınız, indi efir bu əlaqə nömrəsi gedəcək. Buyurun, siz də tamaşaçıları salamlayın. Və ən xüsus da milli geyimlər tikir və bizim tamaşaçılara, bizim gənclərə, balalarımıza mənim üçün də bir gözəl milli geyim hazırlayıb, amma onu fikirləşdim ki, bir bayram efirində geyinim, bir də ilaxır çərşəməndir, de hər gün. İnşallah. İnşallah, olmaz. Mən də hər birinizi, xalqımızı təbrik edirəm yel çərşənbəsi münasibəti ilə. Noruz bayramı dedikdə bizim folklorumuz, gözəl adət ənələrimiz göz önünə gəlir. Əgər bugün biz milli paltalarımızla, mədəniyyətimizlə tarixə düşmüşüksə, bu bizim keçmişimizin çox zəngin olduğunu xatırladır. Hə. Mənim də xidmət etdiyim bu qurama sənəti, araqçınlardır, milli geyimlərdir. Hər bir bayramda öz gözəlliyi ilə xalqın zövqünü də oxşayır, həm də insan bayram əhval-ruhiyyəsi yaradır. Məsələn, biz hər hansı bir milli giyimi görəndə istər-istəməz biz ona bağlanırıq. Ay, sağ ol. Noruz bayramı Sabirə xanımın əlaqə nömrəsi gəlsin dostlar. Astanadadır. Hə. Bu milli giyimlər, milli atributlar bizim bugünkü bayramımızı daha da rövlənləndirir. Uşaqların bayaq milli geyimləri əynlərində o qədər rəngarəng görsənirdi ki, adama ləzzət verirdi. Namik mənim, siz də çox təşəkkür edirəm ki, siz bu qədər dəyərlərimizə hörmət edirsiniz. Təbii ki, olmalıdır. Bir aşıq olaraqdan, bir ustad olaraqdan, bir vətənpərvər bir oğlan olaraqdan hər zaman mən çalışıram ki, bax, görürsən, mənim verişimə bir dənə asıq-sasıq geyinən bir qız qoymuram. Hətta cin şalvarına gələn kişilər də qoymuram ki, olmaz. Mən aşıqam. Hər zaman mənim səliqə səhmanım olmalıdır. Nəyə ki, mənim bütün aparıcıların, ümumiyyətcə, bax, səhər-səhər bir kişi mənə zəhv vurdu ki, Namıq müəllim, bir kanala baxıram, çox əsəbləşirəm, amma səni kimi keşk edirdi bu efirdə bir neçə aparıcılar olardı, onları tənqid edərdilər ki, yəni olmaz da, efirə çıxanda efir istər-istəməz biz hər kəsin evinin çağırılmamış qonağıyıq. Bizdən baxıb ibrət götürürlər də. Bu da sizə çox, həm verilişinizə, həm də kanala çox xüsusi bir hörmət gətirir. Sizin bu cür gənclərə yanaşmağınız, milli adət ənələrimizə, soyumuza, folklorumuza, şifahi xalq yaradıcılığımızın inkişaf etməsi elə bil ki, xalqın adət ənənəsidir. Xalq isə sadəliyi sevir. Bu, olduğu kimi hər bir şeyi olduğu kimi görmək istəyir. Belə xüsusi, məsələn, günlərdə bizim milli geyimlərimiz bizim yaraşığımızdır. Təşəkkürüm bildirəm Sabirə xanım. Var olun. Bəli, efir bu sizdə əlaqə nömrəsi gedir. Müraciət edə bilərsiniz. 055 613 08 66 nömrəsindən zəhv vura bilərsiniz. Milli geyimlərdən, bax, görürsünüz, bax, bu gözəl geyimlər həm xanım üçün, həm bəy üçün. Kameraman, rejissor zəhmət olmasa yaxından çək. Mən bir dənə mənim üçün bu paltardan gətirdim, amma mən sonra qərara gəldim ki, bunu təmannasız bu xanımın hansı ki bu geyimlərini efirdə təqdim edim sizlərə. Baxmayaraq ki, efirə ödənişlidir, reklam yerləşdirmə ödənişlidir, amma təmannasız niyə? Çünki əziyyət çəkir bu xanım. O baxımdan istədim ki, bunu gördüyü bir işi sizlərə mən çatdırım. Təşəkkürümü bildirirəm. Bax, bu işinizdə sizlərə uğurlar. Dostlar, bizim verişimizin sponsoru mənim rəhbərliyim altında olan Köklə Sazı Saz Evidir. Siz də aşıq sənətinin sirlərini öyrənmək istəyirsiniz, dostluq künə tətinin yanına gələ bilərsiniz. Efir boyu əlaqə nömrəm gedir. İndi efirdəyəm. Təbii ki, telefona cavab verə bilmirəm. Azərbaycandan, Rusiyadan, dünyanın bir çox yerlərinə zəhvurlar. Hamı efirə qoşulmaq istəyir. Gözəl sənətçilərimizi salamlamaq istəyirlər. Bayramımızı təbrik etmək istəyirlər. Amma təbii ki, efirdəyəm, cavab verə bilmirəm. Efirdən sonra WhatsApp da var. Yaza bilərsiniz 050 733 33 43.
055-210-4005 nömrəsindən Kökrə Saz Evinin üzvü ola bilərsiniz. 7 yaşdan 50 yaşacağını, 60 yaşacağını, kimsə aşıq sənətinin sirlərini öyrənmək istəyirsə, dostluq kinotetrin yanına gələ bilər. Özümüz öyrədirik və təmənnasız da efirə çıxardıram tələbələrimi, bir müəllim olaraqdan dəstək oluram. Və Kökrə Saz Evində sazların satışı da var, təmir də var. Müraciət edə bilərsiniz. İndi Lider TV-də reklamlar. Reklamlardan sonra bizim gənclərimiz də var. Gözəl, onlarda Safi Səxavət buradadır. Bizim yarışmamızın iştirakçısı olub. Ondan sonra Pərviz Ağzəbədli buradadır. Səbuhu Ağzəbədli. Nə də, yığmışsınız Ağzəbədliləri büyüyün, maşallah. Ağzəbədli güldü. Ondan sonra canım sizə desin. Eltas Şahverdi burada da bizim Sənin Ulduzun yarışmamızın iştirakçısı. Hər birinə uğurlar arz edirəm. Verişdən sonra çox danışmayacağıq. Ancaq gözəl ifalar olacaq, gözəl rəqslər olacaq. Səma qrupunun gözəl bir rəqsində irəliləyən dəqiqələrimizdə dinləyəcəyik. İndi isə Lider TV-də reklamlar. Yer sərşənbəniz mübarək olsun. Aşıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057-133-33-43, 055-210-40-05. Ünvan Mirəli Qaşqay küçəsi 44, Dostluq kinoteatrının arxası. Gastroenteroloq, invaziv endoskopist, hepatoloq doktor İlqar Alışov yeni təmirdən çıxan endoskopik şöbəsində müayinələri davam etdirir. Mədə bağırsaq xəstəliklərinə məşğul oluq, öd kisəsi, qaraciyər və düz bağırsaqda olan babasil xəstəliklərinə baxırıq. Burada ağrısız şəkildə ən son texnoloji nailiyyətlər vasitəsilə mədə və bağırsaq sistemi ağrısız nəzarətdən keçirilir. Biz kiçik yaşından tutmuş, uşaqlardan tutmuş, tam yaşlı insanlara qədər tam olaraq baxırıq. Şöbədə hepatit B və C, öddaş xəstəlikləri, ən çox yayılmış babasil xəstəliyi 90% konservativ üsulla, yəni əməliyyatsız müalicə olunur. Səhətinizdə yaranan bu kimi problemləri həll etmək üçün Bakı Dəmir Yolu Xəstəxanasını üst tutun. Sizə sağlam bədəndə sağlam ruh arzu edirik. Saçlarım ne yaman, ağar bayana, ağar bayana.
Ölmə torpaqlara vermərəm səni. Ay ana, yerin qollarımın arasındadır. Yavaş. Təbii sularla yumaram səni. Suyun gözlərimin qarasındadır. Atamın məzarını əlimlə yardım, torpağından sənə çarə axtardım. Ay ana, vallah axtarardım, dərmanını tapardım. Bilsəydim dünyanın harasındadır. Boğazımda qəhər, qəlbimdə kədər, sənsiz bu dünyada ağzım dərd əmər. Əyyuba kim yanar sən yanan qədər? Ananın ürəyi balasındadır. Ananın ürəyi balasındadır. Düşüb sorağına çoxdan gəzirəm, düşüb sorağına çoxdan gəzirəm, hər dərdi sağaldan loğman gəzirəm. Düşüb sorağına çoxdan gəzirəm, hər dərdi sağaldan loğman gəzirəm. Gileyli beylərəm dərman gəzirəm, elə bir dərman ki o cana ruh versin. Sasların nə yaman ağar vay, aman aman, aman aydad be. Alım, anazan başına dönüm, qoylal olum. Könlüm avaz istəyir, nə çox nə yaz istəyir, dərdimi söyləməyə bir telli saz istəyir. Könlüm avaz istəyir, nə çox nə yaz istəyir, dərdimi söyləməyə bir telli saz istəyir. Nədir gözlərdə bu yaş, canıma saldı telaş. Nədir gözlərdə Təşəkkür Pərviz Ağzəbədli. Ana haqqında gözəl bir ifa oxudun. Amma ki, bunu dalınca mən gözləyirdim ki, bir anacan bağrımı qan eyləmişsən sən. Mənim repertuarda elə bir mahnı vardı. Sonra dalınca oxuyardın və yaxud da anam mənim, canım mənim. Sonra oxuyardın ay mənim, göyçəy anam. Gələn inşallah oxuyarız. Yəni bu belə olur. Muğamdan sonra dalınca da anam anırsın. Sonra məsələn rəngarəng dedin, könlün bir saz istəyir. Ona görə oxudu ki, bunun Aşıq Namiqin verişindədir. Şirini elədi ki, könlün bir saz istəyir. İstəsin. İstəsin, sağ kökrə saz evinə bir saz verərik də. Buyur. Müəllim, mən də sizlər başda olmaqla salamlayıram. Musiqi heyətini salamlayıram. Dəyərli sənətkarımızı Təmiraz müəllim Şirinovunu salamlayıram. Və buradan Ağzəbədi rayonunun Sülük kəndindən yolçu qardaşıma salam göndərirəm.
Laçın rayonunun Dambulaq kəndindən Cəsarət qardaş. Yaxşı, salamlar elə bir-bir ad çəkmək nəyə lazımdır? Yəni, o, bilsən o kimə gözdür, salam göndərirlər. Onlar göndərirlər ki, epa bunlar, mən sizin SMS istəyirlər ki, deyirlər, ay, Məmməd Həsən, Pir Həsən, nə bilim, ay, Məmməd Həsən, səndən salam göz, səndən SMS gözləyirəm. Yox, salamın verir, yox, salam rəhbəsirlər. Təşəmmə mübarək olsun, Ağcabədiyə qucaq dolusu salamlar olsun, var ol, uğranı bol olsun. Sağ olun, təşəkkür. Təmraz müəllim, gəlin, gəlin dinləyək sizdən gözəl bir ifa dinləyək, buyurun. Və bizim bu, hansı ki bu gəncin iştirakçımızın, Elçaz Şahverdiyevin, sənin ulusun yarışmamızın iştirakçısıdır, rejissor yaxından çək zəhmət olmasa, bu deyir ki, Namiq müəllim, Rostov şəhərindən deyir, əmlərim və büblərim izləyir bizi və mənə dəstək olur. Rostov şəhərinə salamlar göndərək, ümumiyyətlə, bütün xalqımızın çərşənbəsini təbrik edək. Yer çərşənbəniz mübarək olsun. Allah bizim Ali Baş Komandanımıza can sağlığı versin. Bizim Vice Prezidentimiz Mehriban xanım Allah can sağlığı versin. Və Allah bizim rəşadətli Azərbaycan ordumuzu qorusun. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Qazilərimizə ulu tanrından Allah şəfa versin. Allah əskərlərimizi qorusun. Bil, nə xoş ki, düzdür, 3000-dən çox şəhidimiz var. Allah qəni-qəni rəhmət eləsin, hər zaman deyirəm. Onların ruhu qarşısında baş əyirik. Amma bizim hansı ki, heç olmasa bir biz Qarabağımızı gördük. O, hansı ki, 30 il həsrət, 30 il həsrət sənan, sakitçə rəyət ilə. 30 il həsrətdən sonra biz 44 günə dünyada görünməyən bir savaş etdik və öz torpağımızı aldıq. Ona görə kimə minnətdarıq? Təbii ki, rəşadətli Azərbaycan ordumuza, Allah şəhidlərimizə rəhmət eləsin. Və bizim cənab prezidentimiz bir tarix yazdı. Bu tarixdə biz xoşbəxtik ki, bu tarixdə biz yaşayırıq. Bu tarixi öz gözlərimizlə gördük. Ona görə var olsun bizim hansı ki, nə deyirdi? Dəmir yumruqlu Ali Baş Komandanımız var olsun, Azərbaycanımız, rəşadətli ordumuz, sizləri Allah qorusun. Bugünkü gündə bax, biz burada çərşənbə edirik, hansı ki düzdür, ürəyimiz bir gözümüz ağlayırsa, bir gözümüzdə də hansı ki yaş var, nəyə görə? Çünki 3000-dən çox şəhidlərimiz var. Biz heç bir, hər zaman deyirəm ki, biz ürəyimiz asılmır. Amma ürəyimizin bir aslan yeri var ki, Qarabağ boyda bir, hansı ki bir bizim bir başımızın bir bəlası var idi. Hansısa bir ölkələrə gedəndə hər zaman biz orada başımız uza gəzə bilmirdik. Amma bugün şükürlər olsun ki, biz artıq Qarabağımıza qovuşduq. Allah bir də hansı ki bu müharibəni dünyamızdan uzaq eləsin, bu xəstəliyi dünyamızdan uzaq eləsin, sülh olsun, əmanlıq olsun. Bax, bizim bu gənc balalarımız azad nəfəs alsın. Onlar hansı ki, necə deyim, belə firavan yaşasınlar. Buyurun, gəlin sizdən Təmraz müəllim, gözəl bir ifa dinləyək. Eşk olsun bütün Azərbaycanımıza. Tarzan olup çalabilseydim, arzumu sözümü tele verdim. Hanende yaş kimi car eyleseydim, yüz bəmi bir kəsi zile verdim. Bülbül nare çeker bir sal deminden. Bülbül nale çəkər bir sal dəmində, gülün ləçəkləri solar çəməndə. Təbiətin hökmü olsaydı məndə, qanqalın ömrünü gülə verərdim. Bəxtiyar seyr edə gəl bu aləmi, toy bayram eyləsin hər misal dəmi.
sizinle yolduğum bir dakikamı sizinle yolduğum bir dakikamı sizsiz keçirdiğim ile verdim. Aman ayda dayacağım, aman aman ay, iz koyma izimizde, izimi yandırar seni. İz koyma izimizde, izimi yandırar seni. Söz deme sözümüzde, sözüm yandırar seni. Söz deme sözümüzde, sözümü yandırar seni. Çaylar kimi akarım, şimşek alıp sakarım. Çaylar kimi akarım, şimşek alıp sakarım. Gözlerine bakarım, gözüm yandırar seni. Gözlerine bakarım, gözüm yandırar seni. Təşəkkür Təmiraz müəllim və Səmər Əks qrupu gözəl fidan balalarımız. Deyirəm Təmiraz müəllim, gör bu ifalar, bu mahallar, bunun sözlərinə bax. Gözlərinə baxaram. Gözüm yandırar. Gözüm yandırar. Gör bu indi bir... İzinə baxaram, izim yandırar. İndiki bu mahallar niyə bir üç gün səni deyirlər, mən üç gündən sonra moddan düşür. Niyə bu? Namik müəllim. Bu mahallar görürsün. Bu mahnı Allah rəhmətli eləsən Şahid Əbdülkərimova. Bəstəkarı o rəhmətlikdi. Bu mahnını ilk dəfə mən oxumuşam. Mən, aycan, aycan. O vaxtı biz bir yerdə o tar çalırdı. Biz də musiqi kollecində oxuduq. Tabii ki Qızıl Fondda var bu mahnı. Sizin oxumağınızda səsiniz. Mənim oxumağımda var. İlk dəfə bu mahnını mən oxudum. Mən də Əmin ansamblında təzə getmişdim. Əmini buradan bayramını təbrik edirəm. Siz Qəbələdənsiniz, eləmi? Bəli, Qəbələ. Qəbələyə də salamlar göndərək. Qəbələyə də salamlar göndərirəm. Zəhmət olmasa. Mən bugünkü gündə çox şadam ki, bu verilişə məni dəvət eləmişsən. Siz bizim gözəl sənətkarımızsınız, gözümüzdə yeriniz var. Bəli, biz çox... hər zaman özümüzdən mən... yaşlı sənətkarlara, böyük sənətkarlara, çünki bizim ədəb, ərkanımız, tərbiyəmiz bu, belə olmalıdır. Sizi kimi sənətkarlar həmişə bizim hörmətimiz var. Bu mahnı ilk dəfə mən oxudum, yəni rəhmətli. Sonra məndən sonra Nəzakət xanım oxudu, ondan sonrasında Elmirə xanım oxudu, mahnı düşdüm onda, moda. Yəni bu mahnının ilk ifadəsi mənəm, bunu hamısı bilsin, hamı bilsin. Allah bugünkü gündə hamıya xoş günlər qismət eləsin. Bu çərşənbə axşamları hamıya xeyri uğurlu olsun. Gələcəkdə toylarımız açılsın, musiqçilərimizin hamısının üzü gülür maşallah. Allah mübarək eləsin. Bugünkü bu qızlarımızı gördük, bu bizim... Novruz bayramımızın ən gözəl adət ənənələrindəndir. O qədər adət ənənələrimiz var ki, Novruz bayramında. Onu yığıb yığışdırmaq indir. Çoxları yaddan çıxıb bəlkə də. Ancaq biz çalışırıq ki, adət ənənəmizi qoruyaq, saxlayaq. Adət ənənəmizi qoruyaq, saxlayaq. Sizə də öz təşəkkürümüzü bildirirəm. Bu gözəl balalara da uğurlar arzulayıram ki, sənətdə yaxşı təkmilləşsinlər. Bu gün siz bir müsif kimi də orada əyləşib bizim gənclərimizi dinləyəcəksiniz. Sorsacam ki, kim bəyəndi sonra?
Buyurun əyləşin əzizim. Buyurun, mən Lider TV-nin, mənə doğma olan Lider TV-nin rəhbəri başda olmaqla bütün əməkdaşlar, sizlərin də hansı ki çərşənbənizi təbrik edirəm. Allah rəhbəriyə can sağlığı versin. Çünki bu kanalda hər zaman milli dəyərlərimizə yüksək səviyyədə qorunub saxlanır. Hər zaman burada bizim milli dəyərlərimiz qorunur. Aşıq sənəti, muğam sənəti, ondan sonra tariximizdən hansı ki Naxçıvan qalaları, Azərbaycanımızın bir çox rayonu, hansı ki bu kanalda heç bir zaman qalmaqal ola bilməz. Bu kanalda heç vaxt o açıq-saçıq şov ola bilməz. Ona görə rəhbərlik var olsun ki, hər zaman bizim burada rəhbərin birbaşa göstərişi var ki, verir səliqə səhman olmalıdır, hər şey gözəl olmalıdır. Ona görə təşəkkürümü bildirəm, var olsun Lider TV-nin rəhbəri və bizim bir yetirməmiz var. Bu liderin xoş ovqatın bir yetirməsi var. Sənin uzun yarışmamızın iştirakçısı olub. O kimdir? Mənim dostum Hafiz Səxavət. Gəl, Hafiz, sən də çox ədəbli bir oğlansan, sənin xətini mən çox istəyirəm. Buyur, sən də tamaşaçıları salamla. Salam Namiq müəllim, hər vaxtınız xeyir olsun. Sizi salamlayıram. Dəyərli sənətkarımı salamlayıram. Allah onun uzun ömür can sağlığı versin. Bunun dili belə şirin olur. Şirin dil olmağına baxmayaraq, amma oxuyanda bilinmir. Ha. Şirinliyi bilinmir. Yox, bu danışanda bir olur ki, dində belə şirinlik var, amma oxuyanda heç o itib batır həmişə. Hafiz şirin dil. Ekran qarşısına əyləşən, bizi izləyən dəyərli tamaşaçılarımı salamlayıram. Namiq müəllim, sizə çox minnətdaram ki, hər zaman bizim kimi gənclərə dəstək olursunuz. Allah sizi var eləsin. Siz çox gözəl ürəkli bir sənətkarsınız. Sizin kimi sənətkar azdır. Sağ ol. Sənin bacın da gözəl oxuyur. Bizim keçən dəfə verişimizdə qonaq oldu. Nəcibə Məmmədə. Nəcibə gözəl muğam müsahibəsinin iştirakçısı olub Nəcibə. O bir dəfə bizim qardaş bacı da verişimizdə qonaq olmuşsunuz. Uğurlar arzu edirəm. Çox sağ ol. Müəllim də Fəqan Qarayev salamlayıram burdan. Dağlar mahnısını oxuyacağam. Canlı. Bəli, bəli. Afiq, buyur. Xoş ovqat. Onu cananı sevir, bir ana bülbülümün
Təşəkkür Hafiz, təşəkkür. Sənin bu çiçək mahnısını oxuyanda Səxavət Məhmədov Allah rəhmət eləsin. Feruz müəllim Allah can sağlığı versin. Toşnu oxşarlıq var səsdə. Allah rəhmət eləsin Səxavətə. Səxavətin oxumağı Feruz da bizim qardaşımızdır. Yəni mən ailəlik oğullarla dostam. Rəhmətliyin mahnılarının əksəriyyətini mənim qızım yazırdı. Saadət Təhmiraz qızı. Allah can sağlığı. Axırıncı mahnısını da oxudu. Hansı mahnısını? Axtarma məni. Dənizdə dalğayam, coşam, çağlayam, tapa bilməzsən, axtarma məni. Eşitmişəm mahnını. Yəni bu mahnının onun ən axırıncı mahnısıydı. Yəni ki, o da gəldi ki, o da belələr deyir ki, gülüm, bəs onu mən hələ ilk dəfə oxumuşam, onu Allah qoysa oxuyacam. Allah rəhmət eləsin. Bu mahnının ilk ifadəsi Ramiz Hacıyev olubdu, Ağdaşdı. Efirdə var onun, fondda var onun zapsı, Ay Çiçək mahnısı. Mən püstür qəşəkdir, yaxşı da oxudun, səsində xoşa gələn səsdir. Yəni bugünkü gündə Namik müəllim mənə elə bir səlahiyyət verdi ki, yəni bu oxuyanları siz təqdim eləyə bilərsiniz. Bəli, bir azca, nəyə diqqət elə oğlum, bir azca qulağa diqqət elə. Yəni notu xaricdir. Yəni ki, zataqsad yerləri zadı var, onlar ancaq səsi xoşa gələr. Gözəl səsdir, gəncdir. Təbrik edirəm, bugünkü bayramımızı da təbrik edirəm. Uğurlar, uğurlar. Dostlar, bizim təşəkkürümüz var. Dəmir yol xəstəxanasında çalışan bizim dəyəri doktorumuz İlqar Alışov, mədə bağırsaq həkimidir. Bədəniz... Tanıyırsınız? Bir gecə verilişdə olduq da o nəyiz burada. Bəli, İlqar Alışov mədə bağırsaq həkimidir. Kimin də hansı ki mədəsi bağırsağında hansı bir problemlər yaşayırsa, müraciət edə bilər. 28-də yerləşən dəmir yol xəstəxanasında çalışır. Efir boyu əlaqə nümrəsi gedir 050-250-15-16-012-404.
99 49 99. Bizim prodüser Sənanın və Zabir redaktorumuzun bunların da səhhətində hansı ki bir yüngülvari problem var idi, müraciət elədi, tezliklə sağaldı. Və mənim özüm də bir balaca soyuqlamışdım, bir dənə hansı ki resept yazdı, indi maşallah olsun hər şey yüksək səviyyədədir. Ona görə təşəkkürümü bildirirəm Doktor İlqar Alışova və digər təşəkkürümüz var. Dünyada miqren xəstəliyinin müalicəsi bizim Seyfəddin Əsəd doktordadır. Maşallah, sizlərin sənətkarısınız. Müəllimi də təbrik edirəm. Çünki verilişlərdə oluruq da biz onlarla. Bəli, ona görə biz onları unuda bilmərik. Eşq olsun. Unuda bilmirəm. Unuda bilmirəm. Doktor Seyfəddin Əsəd bizim premium klinikasında çalışır. Dəyərli doktorumuzdur. O da hansı ki təbii üsullarla zob xəstəliyi deyilən bir xəstəlik var. Onu qurbağa ilə, zəli ilə, bəh, bəh, bəh. O qurbağanı qoysan bura, ondan sonra adamın səsi bilsən necə götür. Məsləhət görürəm, get. Oxumursan, amma çox, bu sual heç də, bu sual get. Müraciət edə bilərsiniz. Onun da əlaqə nümrəsini deyirəm sizə. Efir boyu gedir. 070-236-11-11 050 ilə 635-04-22. Seyfəddin doktora da təşəkkürümü bildirəm. O da bizim premium klinikasında çalışır. Dəyərli doktorumuzdur. İndi mən istərdim ki, kimə söz verək? Reklamları söz verək? Bu reklamlar deyilə gəlir, imkan vermiş ki, qobir. Azad nəfəs alıq. Yaxşı. Reklamlardan sonra dostlar, bizim digər iştirakçılarımız var. Onları da dinləyəcəyik. Səmər rəqs qrupunda rəqsini dinləyəcəyik və verişin sonunda gözəl bir saz havasından çalışacağım ki, neyniyim, ovqatınızı xoş edin. Reklamlar. Migren xəstəliyi dünyanın ən böyük problemlərindən biridir və onun hələlik müalicəsi dünyada yoxdur. Migren, yəni baş ağrısı deməkdir, beyin toxuması oksigenlə normal qidalanmır, müxtəlif formalarda özünü göstərir, həm boyun formasında, həm gicəf formasında, həm alın formasında, həm burun formasında və auralı aurasız migren var. Dediyim ki, migrenin hələlik dünyada müalicəsi yoxdur və onun müalicəsi yalnız bizdə premium klinikasının təbii üsullarla müalicə mərkəzindədir. Zob xəstəliyi də çox geniş yayılmış xəstəlikdir, özünü müxtəlif formalarda göstərir, istər düyünlü zob, difuz, toksik zob və yaxud da ki, tiroidit, yəni Hashimoto xəstəliyi formasında bütün növ zob xəstələrinin müalicəsində qurbağa ilə müalicə möhtəşəmdir, təbii üsullarla müalicə möhtəşəmdir, ürək damar sistemi xəstəkləri, əsəb xəstəkləri, bütün növ xəstəklərin müalicəsinə əlaqədar olaraq premium klinikasının təbii üsullarla müalicə mərkəzinə bizə müraciət edə bilərsiniz. Allahın verdiyi ömrü sağlam və mənalı yaşa.
təşəkkür. Bizim gənc istedadlar. Kimlər? Kimlər? Oh, maşallah. Bugün Ağzabəy, hamı Ağzabəydə hamı yığılıb gəlib bura. Buyur. Hamını salamlayırsan? Bəli, salamlayıram. Çərşənbəniz mübarək. Səbuhu da? Bəli. Səbuhu Ağzabəy. Qonaqlarımızı salamlayıram. Mehtəbat Uşaq Musiqi Məktəbinin direktoru Tərənə xanım və Günnara xanımı Afşerin rayon İlqar Yusuf adına göradı kənd. Tam orta məktəbinin direktoru Rəmziyə xanımı buradan və salamlarımı göndərir. Halal olsun sən. Bəs qarmon ifası kimdir? Bunu da təqdim edək dostumuz gəlibsə. Hamıya salamlar. Adım Eltundur. Mehtəbat Musiqi Uşaq Məktəbində 5-ci sinifdə oxuyuruq. Nə uşaq maşallah. Mən nə deyək kəsən boydadır uşaq. Nə də ki, kişisən maşallah. Buradan direktorumuz Tərənə xanıma və zavuçumuz Günnara xanıma, Emin müəllimimizə, bir də Mahir müəllimimizə buradan salamlar və təşəkkürlərimizi bildiririk. Nə qədər ki iştirakçılar, gənclər gəlib müəllimin adını çəkəndə mən onların sözünü kəsmirəm. Niyə? Çünki özümdə müəlliməm və bilirəm ki, müəllimlər, müəllimələr nə qədər çox əziyyət çəkirlər. Ona görə bəli, hər efirə çıxanda, hansısa uğurunuz olanda hökmən müəllimlərinizi salamlamalısınız. Uğurlar sizə. Təşəkkürlər. İlqar Alışov, bayaq danışdıq, tanı mənəm, gör mənəm, eşit mənəm, bil mənəm. Dəmir yol xəstəxanasını, özü 28-də yerləşən Dəmir yol xəstəxanasında şöbə müdürüdür, mədə bağırsaq həkimidir, dəyəri dostumuzdur. Xoş gəlmişsən, buyur. Tamaşaçıları siz də salamlayın, Çərşənbəniz mübarək olsun. Çox sağ olun, Nahim müəllim. Mən də hamını salamlayıram və hamıya bu Çərşənbədə bayram münasibəti ilə salamlayıram və hamıya məhz bizim bu çərşənbəyə mübarəkdir deyirəm. Və bağışlayın, həmişəki kimi çalışdım, vaxtında gələm, amma özünüz bilirsiniz ki, bəli, yaxın əməliyyat var idi. Həm əməliyyat var idi, həm də maraqlı xəstələr var idi. Maraqlı deyərkən? Bəli, mən həmişə demişəm sizə ki, maraqlı xəstələrdən deyəcəm ki, ən yaxşı marifləndirmək məhz həyatdan olan məhz xəstələr barəsində hadisələrdən danışmaqdır. Və bugün bizə məhz sizin verilişə baxıb müraciət eləmişdilər rayondan xəstə. 33 yaşında oğlandı, bir ay bundan qabaq qida borusuna baxmışdılar və orada onda müəyyən eləmişdilər ki, şiş var, tikə götürmüşdülər və cavab da xərçəng gəlmişdi. Amma təəssüfləndirici faktor nədir ki, nəyə görə bunu danışıram ki, yanında bir dostu gəlmişdi, qohumuydu. Mənə deyir ki, doktor, niyə siz buna ətraflı hər şeyi başa saldınız da? Deyirəm ki, bəs başa salmamışsınız, bir aydır ki, bu gedib boş yerə oturub evdədir. Bu da fikirləşir ki, bunun adi yarası var və heç nə də eləmək lazım deyil. Və sonradan da artıq mənə zəng vuranda dedi ki, bəs mən artıq heç nə yiyə bilmirəm, heç nə keçmir. Və təbii olaraq ki, mən xəstə hər şeyi izah edəndən sonra və cavan adam olduğuna görə əməliyyatla tam olaraq bu normal həyata qayıda bilər. Və ondan sonra bu başa düşdü və dedi ki, bəli, mən gedib tomografiya eləyəcəm və ondan sonra təbii olaraq ki, biz ona dəstək olacaq, kömək eləyəcəyik. Yəni, sözümün canı nədir ki, məhz xəstə məncə hər şeyi bilməlidir. Xəstə biləndə artıq o özü bilir. Ona görə ki, buna demişdir ki, yaradı. Bu da deyir ki, doktor, mənə deyir ki, mənim xoram var. Mən də baxıram, görürəm ki, hər yanda bunu müalicə edirlər. Mənə də əməliyyat təklif edirlər. Mən niyə əməliyyata gedim ki, məhz belədir. Və ikinci də xəstəmiz maraqlı xəstədir. Bir 10 il bundan qabaq bunu hepatit C ilə tapmışdılar, amma nədənsə buna demişdilər ki, sənə heç nəyin yoxdur. Və bu təbii olaraq ki, gedib və indi də gəlib ki, məhz qarın boşluğumda ağrılar var və mənim sırf bağırsağımdan da ağrılarım. Amma biz müəyyən elədik ki, çox güman ki, onun elə hepatitdən ağrıları başlayıb. Ona görə ki, deyir ki, axır vaxtlar qarnım şişibdir və digər və s. Təbii olaraq ki, yoxladıq, gördük ki, qaraciyərdə artıq ciddi dəyişiklər gedir və lazımı tədbirlər görəcəyik və siz bilirsiniz də indiki durumda hepatit C tam 3 aya tam sağalır və heç kəs də buna gərək baxmasın belə ki, yəni ki, kiməsə deyəndə artıq həyatını üzmüş sayır. Niyə, sikim peşəkar həkimlər var, texnologiya inkişaf edib? Təəssüf ki, marifləndirmə az olduğuna görə nədənsə cəmiyyət fikirləşir ki, məhz artıq qoyuldusa bu diaqnoz artıq vəssalam. Amma indiki, bəli, müasir dərmanlarla 3 aya tam sağalmadır. Özü də tam sağalma o deməkdir ki, virus tam olaraq bədəndən gedir və beləliklə də insan qayıdır tam normal həyatına.
Amma təəssüf ki, bəziləri indiyə qədər fikirləşirlər ki, mən daşıyacağım, məndə heç nə yoxdur. Amma sonradan artıq qaraciyər çatışmamazlığı ilə və yaxud da qaraciyər sirrozu ilə gəlirlər və biz artıq doğrudan da onlara heç nə edə bilmirik. Yəni ancaq haradasa yüngülləşdirə bilirik vəziyyətini. Amma vaxtında müraciət edəndə təbii olaraq ki, biz onları yəni köməkli edə bilirik. Ona görə yəni ki, bax, bu maraqlı hadisələrdən bir ikisini danışdım ki, məhz bu hadisələrlə məhz insanlar da başa düşəcəklər ki, məhz əziz tamaşaçılar, doktorumuz danışdıqsa efir bu əlaqə nümrələri gedir. Siz də yazın, hansı ki növbə yazılın, öncədən zəhv vurun 050-250-15-16-012-499-49-99 nümrəsindən dəmir yolu xəstəxanasında çalışır 28 tərəfdə, bax, belə deyərdim. Bir dənə də maraqlı hadisəni danışmaq istəyirəm. Məhz sizin verilişdə bizim bir yaşlı nənə baxmışdı və bizim balinçə məhz mənim adıma məktub yazmışdı. Mən doğrudan da bəlkə də... Mənə çox məktublar gəlir hər gün. Gələndə görürəm ki, Lider TV-də aşağıda məktub var. Asıb baxıram, deyirəm, yaqın içində pul zat var. Sevinirəm, deyirəm, yaqın ola bilsin. Siz vərdişlisiniz də belə, amma mən ancaq... Siz qədi yəni, sizin pulun azadın işiniz yoxdur ki. Yox, məktublara mən nəzərdə tuturam. Sərəvət ilə. Yəni ki, biz ancaq məktubları rəsmi olaraq da haradansa nəyəsə gələndə gəlir və təbii olaraq ki, insanlardan məktub almaq o vaxtdan qalmış bir məsələdir və həmin Qazaxdan gəlmişdi məktub və oradakı yaşlı bir qocaman xala məhz çox belə ürək açan bir məktub yazmışdı və mənə demişdi ki, mənim maddi imkanım yoxdur, amma imkan varsa məni tam olaraq mədə bağırsağımı yoxlayın. Sonda da belə bir yazmışdı ki, məhz yoxlamasaz da yenə də Allah sizin köməkiniz olsun. Sizin deyir sorağınız bizdə məhz Qazaxda da yayılıb, bəs biz bilirik, bizim qonşular da gəliblər və s. Və təbii olar ki, mən də rəhbəriyə dedim ki, məhz belə bir məktub gəlib. Sağ olsun rəhbərliyimiz də dərhal mənə dedilər ki, bəs nəni ilə əlaqə saxlayın, dəvət eləyin. Heç qoysun. Və ya sabah Allah qoysa gələcək, biz oradan bir foto, video çəkib sizə də göndərək. Atasız verişdə onu göstərək. Məhz bununla da mən bildirmək istəyirəm ki, məhz sizin verilişin vasitəsilə, bax, gördüyünüz kimi biz də çalışırıq ki, məhz insanlara xidmət edəsiniz. Xidmət edək və o da orada vurgulamışdı ki, məhz Namik müəllimə biz baxırıq daimim. Ondan başqa demirəm ki, Gədəbəyin yarısından çoxsa artıq mənə tanıyır. Təsəvvür edin ki, Təmirəd müəllim, İlqar doktor, mən efirdəyəm, heç kəsə cavab vermirəm. 733-343 mənim nümrəm, yazılar aşıqlamıqla nələqə. Verişdən çıxanda görürəm ki, bəlkə 1000 zəh gəlib. Kimin, bunun hamısına mən cavab, Rusiyada hər bir yerdən də. Birdən deyirək ki, o nümrə nə efirdə gedir? Deyirəm, o nümrə ona görə kim ki, saz öyrənmək istəyirsə, yarışmağa qoşulmaq istəyirsə və yaxud da nə sözünüz varsa WhatsApp-da yazın. Gecə saat 2-də olsa sizə cavab yazacaq. Olub da o qədər yazırlar. Gündüz təbii ki, vaxtım olmur. Verişdən çıxana sonra gev dərsindən məşğul olam. Bir çox insanlar var. Hətta sizlərə də zəhvurlar, digər hansı ki dostlarımız var, onlar da zəhvurlar ki, bəs telefonu açdılar, telefonu açdılar. İlqar doktoru yığanda məni yığırlar. Məni yığanda İlqar doktoru yığırlar. Yolda gələndə elə bir 3 nəfər yığdı ki, qoş bizə efirə, hə? Qoş mənə efirə, bəs Namik müəllimlə danışmaq istəyirəm. Mən dedim ki, ha vaxtı kimisə qoşublar, efirə indi sizə qoşsunlar. Təşəkkürüm bildirəm. O tamaşaçılarımızın çərşənbəsinin hər birini təbrik edirəm. Sevginizin qarşısında baş əyirəm. Bu veriş artıq 4 ildir. Bu yayımlanır efirdə. Təbii ki, siz tamaşaçıların sayəsində və reytinglərdə də birinciyik. Ümumiyyətcə, 13-30 daha bütün kanallar arasında bizim verilişimiz birinci yerdədir. O da nədən ilə gəlir? Bu da səmiyyət var, demək. Bu, rəsmi veriliş deyil. Veriliş var ki, nə bilim, burada bunu deməyim. Amma liderin rəhbəri var olsun ki, bizə bax, belə sərbəstçilik verir. Biz də təbii ki, kamera işləmirik də. İnsanlar var ki, kamera gəldi, kameranın qarşısında, belə artist deyirlər də. Artist sözü yaxşıdır, kamera işləyirlər. Vusal kimi. Məsələn, Vusal kamera görəndə kamera işləyir. Davulla da. Gəlir, o da bir məktəb. Amma biz, yaxşı, sakit dur, az danış. Amma biz də belə deyil. İndi mən istəyirəm ki, doktorumuza təşəkkürümüzü bildirək. Var olsun, Allah sana sağlığı versin. Efir boyu əlaqə nümrəsini qeyd edə bilərsiniz. Burada bir gözəl balalar var, İlqar doktor. Gözəl bir rəqs etdilər ki, bəh, bəh. Onları danışdırdım, zöv qaldım. İndi istəyirəm ki, Səmə rəqs qrupundan növbəti bir ifa dinləyək. Çərşənbəmiz mübarək olsun. Tanrım Azərbaycanımızı qorusun, Tanrım Azərbaycan əskərini qorusun. Amma biraz ara məsafəsi saxlayın, yaxşı dostlar. Gəlsin ifa.
Ay maşallah, ay maşallah. Allah korusun. Səma rəqs qrupu, Səma müəllimə təşəkkürümüzü bildirir. Bu bizim balalarımızdan birinin atası mən bilən Qazidir. Kimindir? Kim hansınızın? Sənin? Özünü təqdim elə. Sən fəxr etməlisən ki, sənin atan Qazidir. Hər birini biz də fəxr edirik. Allah ona can sağlığı versin. Bütün Allah qazilərimizə, əskərlərimizə Allah qorusun. Allah şəhidlərimizə rəhmət eləsin. Atanın bir adı nədir? Ata baxır. İzləyir mi ata? Bəli. Salamla atanın adını da görüm. Qazimizin adı nədir? Ramin. Allah can sağlığı versin Ramin qardaşımıza. Sən özünü təqdim elə görüm qızım. Mən buradan hamını salamlayıram. Adım Mədinədir. Mən başda prezidentimiz olmaqla əziz xalqımızı, şəhid ailələrini, qazi analarını və Səma müəllimənin bayramını təbrik eləyirəm. Can, can. Allah qorusun səni. Bayramını təbrik eləyirəm. Allah hər kəsə can sağlığı versin. Hər kəsin süfrəsi hər zaman ruzulu, bərəkətli olsun. Amin. Amin inşallah. Görürsünüz maşallah nə gözəl danışdı. Allah qorusun səni qızın və sənin atanı və təbii ki Azərbaycan xalqını Ali Baş Komandamız başda olmaqla Qarabağ nədir? Azərbaycandır. Gəl bilərik bir yerdə. Qarabağ Azərbaycandır. Bəli, eşq olsun. Sən kim? Qara qız. Bax, bax, bunun bunların forslarına bax. Hamısının saçları, hörüklərinə zadına bax. Maşallah, maşallah. Mən Seyzadə Nəzrin. İl çərşənbəsi və qarşıqın xalqımızın qarşıdan gələn Novruz bayramı münasibəti ilə təbrik edirəm. Və buradan nənələrim Bənövşə və Quba nənələrimə salamlar göndərirəm. Allah sağ olasın. Bəs sən çörək taparsan nənələrdən. Nənə? Bu, sən balam, nəsə özbək qızlarına oxşuyursan, ha? Ha, elədir? Xeyr. Buyur, kim? Mən Əbuva Nurcahan. Xalqımızı qarşıdan gələn Novruz bayramı münasibəti ilə təbrik edirəm. Hər kəsin süfrəsindən ruzi bərəkət əksik olmasın. Amin inşallah. Adın nədir sənin? Nurcahan. Nurcahan, maşallah. Bu uşaqların adları qeyri-adi adları var. Nurcahan. De görün burası. Mənim adım Dinaradır. Nədir? Dinara. Dinara, ay maşallah. Hamınızı yer çərşənbəsi təbrik edirəm. Rezgi qardaş, can qardaş, təbrik edirəm. Bəli. Rus dillisən? Bəli. Şeir bilsən? Bilmirəm. Necə sinif oxusan, qızım? Necə? Necə sinif oxusan? 6-cı. 6-cı, 6-cı. Allah qorusun sən. Və sən? Maral. Maral, maral, maral. Eşkinə düşdüm, maral. Maral. Sən də tamaşaçılara salamla, qızım. Mən burdan bütün Azərbaycanlılara salam deyirəm. Hamının Novruz bayramı və il çərşənbəsini təbrik edirəm. Çox sağ ol. Maral, Maral xanım. Çox sağ ol. Sən kim? Bəh, bəh, bunun forusu nə bax? Ceyran qız deyə bu. Maşallah. Mən Mahmudova Nuray. Mən 8 yaşım var. Can, sənin 8 yaşın var. Mən hamı il çərşənbəsi təbrik edirəm. Çox sağ ol. Şeir bilsən? Yox. Mən tanıysan? Kimə? Namiqən. Namiqən. Allah sağlasın. Buna bax, buna bax. Bunların bunun bu forusuna bax. Bunun bir işvəsinə bax, bir nazına bax. Yaxından səhətə bax. Gəl, gəl bura. Bir az şıxa gəl bura gəl. Mən Abdullah Asada Aylin. Yaxınlaşsa bunu yaxından. Gönlə girin balada. Mən Abdullah Asada Aylin. Bütün Azərbaycanlıları yel çərşənbəsini təbrik eləyirəm. Dünyada yaşayan Azərbaycanlarımızı. Düz demirəm. Təbrik eləyirəm. Qarşıdan gələn Novruz bayramını da bütün Azərbaycan xalqlar Azərbaycanlıların Novruz bayramını təbrik eləyirəm. Çox sağ ol. Səma xanım da sağ olsun ki, siz kimi gözəl onun tələbələri var. Mən müəllimə adına inək, təşəkkür edək. Uğranınız bol olsun. Başqa sözün var? Xeyr. Yaxşı. Hə. Şeir bilirsən de görüm yaxşı. Heç olmasa bir 30 dənə, 20 dənə uşaq gəldi, biri şeir demədi. Heç olmasa bir mən sən de görüm. Bax, heç bir kanalda, heç bir verişdə belə sərbəstçilik yoxdur. Amma biz siz deyirik ki, o bizə verişlərə çıxırsan, bir də rəqs edirsən, gelirsən. Amma mən görsən, sizlərə şərait yaradıram ki, nənənizi, babanızı salamlayın, bir rəqs edin, bir şeir deyin. Düz demirəm qızım?
Can, de. Çok geçmişim bu dağlardan, turna gözlü bulaklardan, eşitmişim uzaklardan, sakit akan arazları, sınamışım dostu yarı, el bilir ki sen benimsen, yurdum, yuvam, meskenimsen, anam doğma vatanimsen, ayrılar mı könül candan, Azerbaycan, Azerbaycan, könlüm keçir Qarabağdan, gah bu dağdan, gah o dağdan, akşam üstü qoy uzaqdan, havalansın xanın sesi, Qarabağın şikestesi. Eşk olsun. Alqışlar bu da gözəl balamızı. Bu alqışlar sizindir və müəlliminizindir. Çərşənbəniz mübarək olsun. Yenə gözəl bir rəqslər hazırlarsınız. Gələrsiniz. Yaxşı qızım. Bir də görüm o kamera bax. Gəl ki, sən gəl. Yox, sən de. O kamera bax. Tut bunu. Tut. Səni gələcəyin aparıcı eləcəm. Bir dənə belə reklamlar da görüm. Reklamlar da görüm. Reklamlar da görüm. Reklamlar. Reklamlar yaxşı. Reklamlar. Gastroenterolog, invaziv endoskopist, hepatolog Dr. İlgar Alışov yeni təmirdən çıxan endoskopik şöbəsində müayinələri davam etdirir. Mədə bağırsaq xəstəliklərinə məşğulluq, ötkisəsi, qaraciyər və düz bağırsaqda olan babasil xəstəliklərinə baxırıq. Burada ağrısı şəkildə ən son texnoloji nailiyyətlər vasitəsilə mədə və bağırsaq sistemi ağrısız nəzarətdən keçirilir. Biz kiçik yaşından tutmuş, uşaqlardan tutmuş, tam yaşlı insanlara qədər tam olaraq baxırıq. Şöbədə hepatit B və C, öddaş xəstəlikləri, ən çox yayılmış babasil xəstəliyi 90% konservativ üsulla, yəni əməliyyatsız müalicə olunur. Səhətinizdə yaranan bu kimi problemləri həll etmək üçün Bakı Dəmir Yolu Xəstəxanasını üst tutun. Sizə sağlam bədəndə sağlam ruh arzu edirik. Təşəkkür Afi qardaşımız və musiqiçilərimiz var olun. Allah sizə sağlıq versin. Sizin də çərşənbənizi təbrik edirəm. Və digər mənim təşəkkürüm var. Digər təşəkkürüm var kimə? Loğman Natiq Mirzəliyev. O da bizim dostumuzdur. Bel yırtığı xəstəliyi var da. Bel qıricası da deyirlər. Bel yırtığı deyilən bir xəstəlik var. Onun da müalicəsi ondadır. Təbii üsullarla hansı ki insanlara şəfa verir. Təbii ki göydə Allah, yerdə də həkimlərimiz və loğmanlarımız. Efir bu əlaqə nömrəsi gedir. Siz də müraciət edə bilərsiniz. Hər efirə gəlib gedəndən sonra o qədər zəhvurlar ki, ən çox da hətta Rusiyadan zəhvurlar ki, görən biz gəlsək Azərbaycan hara getmişik, onun müalicəsi yoxdur. Amma bu təbii sulardan, çiçəklərlə hansı ki müalicə edir, hansı ki özünə məxsus onda bir yağlar var, nə bilim, balla, çiçəklərlə çağaldır. Efir bu əlaqə nömrəsi gedir. 070-335-90-15-050-398-40-37 nömrəsindən müraciət edə bilərsiniz. Dostlar, biz keçən bir ay bundan öncə yarışmanı başladıq və vaxtı mən uzatdım ki, bir ay vaxt uzatmışam. Əgər kimin gözəl oxumağı varsa, bizə müraciət edə bilərlər. Gəlsin əlaqə nömrələri qulağasında. Görün, nədən danışıram, siz onu verin. Hə, dedim ki, mənə müraciət edə bilərsiniz. İndi artıq bu həftədən sonra qoşula bilməyəcəksiniz.
Bu haftanın sonuna kadar eğer güzel sesiniz varsa, güzel rəqs edə bilirsinizsə, hansısa bir istedadınız varsa, ne bileyim, belə deyirdim de sözün əsli mənasında. O birisi nümrə 050-733-3343. Mənim özümə şəxsən. Əlaqə saxlayın. Saz, tar, gitara, qarmon, oxmaq, skripka, klarnet, fərq etməz. Dad yarımçıq əlindən. Öbür söz var. Ve şey deyənlər de qoşula bilərlər. Ve yaş həddi yoxdur. İnsanlar var, deyir ki, mənim 50 yaşım var. Ne olur ki, 50 yaşım var ki, ya qoşul. İnsan var ki, efirə yüzü görmüyor. Ama qədər gözəl istedadı var. O vaxtı belə bir işler yox idi. Ancaq sizler için bu şəraiti, Lidiyyə TV rəhbəri və mən sizler için bu şəraiti yaratmışam. Gəlin qeydiyyatdan keçin, bir dəqiqə ifanızı atın. Əgər istedadınız varsa, mən sizi qoşacağım, sənin ulduzun yarışmamıza. Rəhlə Bəndəliyevə sizleri salamlayır. Əməkdar artistimiz sizlerin çərşənbənizi təbrik edir. Allah can sağlığı versin. Sonra kimler var? Dostlar da herkes yazır ki, Namık müəllim, bizler de salamlayın. Ve bizim bir Həci xanım var. Əslən Bərdədəndir, mənim tələbəmin nənəsidir. Sona xanım. Bərdəlidir. Ziya tələbəm var, onun nənəsidir. O da gözəl şeyləri var, gözəl insandır. Onların da çərşənbəsini təbrik edirəm. Tanrım Azərbaycanımızı qorusun. İstərdim ki, bizim Eltas Şahverdiyev, sənin ulduzun yarışmamızın iştirakçısı, Kəlbəcərlidir, amma Bərdədə doğulub böyüyüb. Buna həmişə mən deyirəm ki, əmi oğlu. Deyir ki, bütün deyirlər ki, əmin oğlu. Deyirəm, yox. Dağ adamları bir-birinə əmi oğlu deyə müraciət edirlər. Buyur, sənə də çərşənbə mübarək olsun. Çox sağ olun, sizə çərşənbə mübarək. Dəyərli müsiflərimi salamlayıram, müsiflərimi salamlayıram, sizi salamlayıram. Müsifləri yox, qonaqlarımızı. Ekran qarşısında yaşayan tamaşaçıları salamlayıram. Çərşənbənizi təbrik edirəm sizin də. Qonaqlarımızı da, musiqiçilərimizi də, ekran qarşısında yaşayan tamaşaçıları da. Oxuyacağım Mahnı Məhəbbət Kazımovun repertuarından təkcə mənim olaydın. Təkcə mənim olaydın. Bəs sənin bübün var, nənəm var, bilmiyorum. Kimisə deyir. Rastovdan, Samaradan bibim və əmmi salamlayıram. Adlarını deyirsən, bilsən adlarını. Zülfüqar və Həqiqət. Və bu nə olar? Niyə dostlar? Bu yarışma iştirakçısıdır. Sənin ulduzun Hafizə Dovaz şərait. Bunlar onların adını çəkir ki, onlar da bunun hansı ki kartına yaxın deyirlər ki, ödəniş eləsin ki, bu yarışmadadır da buna SMS vursunlar. O baxımdan hansı ki biz də salamlayırıq. Qürbətdə yaşayan bütün həm vətənlərimizin çərşənbəsi mübarək olsun. Kim ki qürbətdə yaşayır amma ürəyi Azərbaycanımızla döyünür, onlara eşq olsun. Buyur, meydan sənindir. Mikrofonu götür. Nəsə deyirsiniz Təmrəz müəllim? Mən onu demək istəyirdim ki, Məhəbbət Kazımov Allah rəhmət eləsin, ruhu şad olsun. Amin. Yəni, çox toylarda olmuşuq biz bir yerdə. Hə, o, özünə məxsus oxuyan idi. Onun oxumaqlarının, misal üçün, ikinci bir, deyərəm ki, əvəz edicisi hələ ki yoxdur. Böyük sənətkarımız, Allah rəhmət eləsin, ruhu şad olsun. Görək bizim Eltaz balamız nə oxuyur? Görək indi bizim bu balamız elə bir mahnıya müraciət eləyibdir ki. Çətin. Çətindir. Dinləyək. Dinləyək. Thank you.
Təşəkkür, təbii ki, gəncsən. Bu ifa çətin bir ifadır. Bunu hər mənəm-mənəmdə müğənnilər var, çox oxuyurlar, o qədər qüsurlar olur. Amma neçə yaşın var sənin? 12. Hə, 12 yaşında təbii ki, gəncdir, hələ yeri yetmədi. Səs düzələcək. İnşallah. Hələ o yollar düzələcək, hamısı yaxşı olar. İnşallah, inşallah. Ancaq əsas odur ki, səsi qoruyub saxlaya biləsən. İnşallah. O səsi qoruyub saxlaya 14 yaşdan sonra oxuma, qoru səsin, keçid dövrünü. Oxusa da belə də. Dəmlə. Yəni ki, atmalarla. Daha güc verim səsə, bunu eləmə girəm. Uğurlar sənə, uğurlar əzim, uğurlar. Sükanı belə saxla, sən həmişə gözəl ki. Siz məni elə təqdim elədiniz ki, uşaqlar elə bilir ki, mən müsiklər oturmuşam. Yox, olar da, nə olar ki, müsiklər sizə haqqı deyil ki, illərin sənətkarısınız, müəllimsiniz, tələbələri yetişdirirsiniz. Yəni, sadəcə olaraq mən onu uğurladım ki, yəni siz də hökmən fikir bildirmək yox, yəni baxırsınız, görürsünüz ki, yəni belə istedadlı gənclərimiz var. İndi hər kəs ifa elədi, çərşənbə günündə çeşmə başında gözüm bir ala göz xanıma düşdü. Atdı müjgan oxu, keçdi sinəmdən. Zadı qəmzələrim qanıma düşdü. İşarət eylədim, dərdini bildim. Gördüm həm gözəldir, həm əhli dildir. Ay doktor, ay İlqar doktor, başını buladı, gözündən güldü. Hə, güləndə qadası canıma düşdü. Əl əskərəm, hər elmidən halıyam. Gözəl, sən dərdlisən, mən yaralıyam. Dedi nişanlıyam. Bax, burası pis deyə də. Dedi nişanlıyam, ha. Özgə malıyam, sındı qol qanadım. Yanıma düşdü. Allah Dədə Ələsgəri rəhmət eləsin. Bilirsiniz ki, Cənab Prezident Dədə Ələsgərin 200 illiyi ilə bağlı bir sərəncam imzalayıb. Ona görə mən çalışdığım qədər hər verişlərdə Dədə Ələsgərin şeirlərinə deyirəm. Çünki Aşıq Ələsgər aşıq sənətinin peyğəmbəridir. Yəni, çox ustadlar olub, amma Ələsgər pik zirvədə, Ələsgərdən yuxarısı yoxdur.
Təşəkkür, təşəkkür dostlar. Var olun. Bu ifa klasik havalarımızdan olan köhnə naxçı var. Bir xalq havası ifa elədim. Ay bülbüllər. Dalınca muğam ifa etdim ki, bu xalq havası sevənlər xalq havasını dinləsin. Universallığı göstərdim buradakı. Və dalınca muğam ifa etdim. Və dalınca da bir köhnə naxçıvanı deyilən bir aşıq havası var. Düzdür, bunun ritimlərini hər musiqiçilər də verə bilmir. Ekspront olur. Mən, musiqiçilərimiz də buradadır. Çox hörmətli doktorumuz və qonaqlar Təmraz müəllim. Mən heç bir zaman gəlib məşq etmirəm. İçimdən nə gəlir, sonu edirəm. Əzbərisi deyiləm. Ha, bizim musiqiçilərimiz də sağ olsun, bunu bap-bap. Burada bəzi, hansı ki o ritimləri hər kəs tuta bilmir. İşdən mən bir ifanı if etdim ki, yəni elə həmişə yanıq kərəmi, ruhani döndərməsi, qo biraz hansı ki o işdən mən ifalardan, səslən mən ifalardan istədim ki, qo efirdə səslənsin. Doktorumuz, buyurun. Yenə dinləyək sizi. Mən elə... Sazın abı havasına düşmüşdüm, bilirəm. Ümumiyyətlə, mən həmişə bu aşıqları görəndə onlar həmişə həm ifa edirlər, həm də oxuyurlar. Bugün mən ifa elədim, barmaqlar oldu. Maşallah, ümumiyyətlə siz həmişə ifa eləyəndə məhz elə bir saz sizlə bərabər danışır. Mən başqa bir dünyada oluram onda. Bəli. Həqiqi mənada deyirəm, öz dünyam olur. Yəni, bu, nə oldu dünyada, belə deyərdim, yəni öz... Siz elə başladınız ki, mən özümdən asıl olaraq durub gəlmək istəyirəm. Bəli, doğrudan da mən də elə keçən verişlərdə də deyirdim həmişə ki, yəni doğrudan da sazı hər kəs başa düşə bilmir, amma və onun o olan daxili, yəni ki... Çox zəngindir. Bəli, çox zəngindir və sağ olun ki, siz məhz onu açıb görsədirsiniz. Və gözəl də vurguladınız ki, məhz qədimliyi qorumaqla müasiriyi də ora qatırsınız. Sintezdə, bəli. Sintez olanda və təbii olaraq ki, artıq... Rəngarəng olur, gözəl. Mən qabaqlar xaricilə gəlib bizim muğamı dinləyəndə, haradasa mən fikirləşirdim ki, bunlar axı bizə xas olan bir musiqidir də. Amma... Nə başa düşürlər onu? Bəli, amma hər sizin verilişə gəldikcə mən başa düşürəm ki, nəyə onlar başa düşürmüşdür. Onlar bizim musiqinin ahəngərə düşürlər. O duyğunu gəlib burada məhz canlı görəndə o tam başqadır. Və təbii olaraq ki, məhz siz demişkən, ruhumuz sağlam olanda təbii olaraq ki, canımız da sağlam olur və mən də bir həkim kimi nə arzulaya bilərəm ki, qabaqda Novruz bayramı gəlir və mədə bağırsaqlar pozulacaq bir mənalı olaraq. Və təbii olaraq ki, kimin mədəsində problem var? Yəni, siz bilirsiniz ki, bizim əsas nemətlərimiz məhz şəkər, bura paxlavadır. Və mən həmişə vurğulayıram ki, paxlavaya çox üstünlük verməsinlər. Ona görə ki, paxlava o qədər dadlı olur və həmçinin də mədəni çox qıcıqlandırıcı bir faktordur. Ona görə də çoxsu yəqin ki, bilirlər ki, mədə xəstələri ki, məhz paxlavanı istifadə edəndən sonra görürsünüz ki, qıcqırmalar baş verir. Və ona görə də məhz çalışsınlar bu dövrdə ya mədə qorucularından istifadə eləsinlər və yaxud da ona çox üstünlük verməsinlər. Məsəl üçün nə? Mədə... Yəni, təbii odur ki, məhz əgər təbii üsullardan danışırıq, təbii olaraq ki, yəni birdən-birə oturub bir neçəsini yeməsinlər. Mən bir onu bir dəfə yeyirəm də, yəni. Elə mən də ona görə də, yəni ki, başa düşərək deyirəm ki... O şəkər bura paxlava, bəli, bəli. Bəli, ona görə, yəni ki, bu, və yaxud da qarışdırmasınlar hamısını, yəni ki, necə siz demişkən, paxlava şəkər. Sonra müharibə gedir, hə, orada? Bəli, sonra da məhz üstünə də qoğal əlavə eləyəndə lap düzəlir də vəziyyət. Yazıq mədə, nəziyyət çəkir. Bəli, və siz fikirləşin ki, yeganə yəqin ki, biz, siz bilirsiniz də, mən Türkiyə tez-tez səfərlərdə olam və mən həmişə təcrübləndirici oldu ki, onlar şirniyyata tatlı deyirlər də. Yəni, onlar heç vaxt çayı məhz şirniyyatla bir yerdə içmirlər. Adətən bu adət bizdədir də və doğrudan da o boyda şirini yeyəndən sonra üstündən də maya qəbul edəndə siz fikirləşin mədədə nə baş verir. Onlar adətən onları ayrı-ayrılıqda qəbul edirlər. Ümumiyyətlə, tutam kəllə qəndi də götürək, o bizdədir, yəni ki, biz məhz qəndlə çay içirik. Amma hər yanda, yəni bunlar qarışdırıb Avropanın özündə də məhz qəbul edirlər. Və ona görə təbii olaraq ki, əgər çoxlu istifadə edəndən sonra çalışmalıyıq ki, mayəni çox qəbul etməmək. Ona görə ki, bəzən görürsünüz ki, bizim o klapan var, o dözmür və başlayır yuxarı verməyə və qıcqırma baş verir. Artıq müasir dərmanlar onun qarşısını ala bilir.
edir və təbii olaraq ki, biz onlardan istifadə edərək çalışırıq məhz cəmaata köməklik göstərək. Müraciət edə bilərsiniz bizim dəyərli doktorumuza 050 250 15 16 012 499 49 99. Dəmir yol xəstəxanasında çalışır 28 tərəfdə, vağzalın yanında. Müraciət edə bilərsiniz. Tanrım sizləri qorusun. Çox sağ olun. Sizin də səşənbəniz mübarək olsun. Çox sağ olun. Siz bizim əziz dostumuzsuz. Bayaqda vurguladım bizim redaktorumuz Abir Bey də və Sənan Bey. Və özümüzdə. Bir də mənə soruşurlar ki, Namıq müəllim, bu həkim yanına gedirmi məsləhət görür? Deyirəm ki, mən sizə deyirəm, indi bəzi olur ki, bəzi həkimlər gəlir verişimizə çıxır, təbii ki, mən orada olmamışam. Amma deyirəm, burada mənim hansısa bir hüngülvari problemim var idi, soyuqlamışdım, getdim doktorun bir dənə reseptinə, bir dənə üzüyün analizindən hər şey bərp olundu. Ona görə sizə təşəkkürümü bildirəm. Bizim DDTV-də artıq bizim Xoşovqovat kollektivinin həkimisiniz. Var olun. Allah sizləri qorusun. Musiqistlərimiz təşəkkürümü bildirəm. Mən dəyər qardaşıma xüsusən sənə təşəkkürümü bildirəm. Faris, gözəl musiqistsən. Tam sən bilir. Hər biriniz ayrı-ayrı da gözəlsiniz. Artıq siz neçə vaxtı bizim verişimizdə qonaqsınız. Amma Faris gələndən dəyişiklik bir başqadır. Mən görürəm də. Yəni, biri oradan o notu vurur, biri bunu notu vurur. Əsəb, mən bir musiqisi olaraq da çox əsəb keçirirəm. Afiq də mənim dəyəri qardaşımdır. Vüsal Davulu dəyəri dostumuzdur. Asim Varov. Rauf Udarnik də və Sadiq Masarlı səs rejissorumuz da Elçin. Təşəkkürümü bildirəm. Studiyamız çox gözəldir. Ona görə kimə təşəkkür etməliyik? Səbirə xanım Qarayeva. Bu, özü də verişimizdə oturur. Bayaqdan qulaq asır, o qatır, xoş olur. İstədik ki, elə qo xanımın özü də nə olar ki, hər gün iş görməz ki, bir gündə onun gözəl paltarlar, libaslar tikir, milli geyimlər. Efir boyda bunun əlaqə nümrəsi gedir. 613-08-66 nümrəsindən müraciət edə bilərsiniz. Sən şəhbəniz mübarək olsun, Tanrım Azərbaycanımızı qorusun. Sonunda isə əgər əməkdar artistimiz buradadırsa bizim Təhmiraz müəllim deyir, nə qədər qoca olsam da 100 cavana deyərəm. Deyir, bir canlı ifə oxuyacaq. Buyur əzim, görək, desə yaş, 65? Var 60 yaş nədir hələ? Təhmiraz müəllim sizin üçün 60 yaş nədir hələ? Sol ver gedəndə qaytaracaq. Səməni gördüm, səməni yadıma düşdü. Əziz tamaşaçılar, sabah sənin ulduzun yarışmamızın düeli həftəsidir. 13:30-da bizləri izləyərsiniz. Doktor təşəkkürümü bildirirəm. Hafiz, hər günüzə qurrar. Şöylə saçan alamı. Baharın içindir, nəzəkli əlbəkilər Səmənin azlı gəlin, incə belində kəmər Baharın içindir, nəzəkli əlbəkilər Yurdumuza yaz gəlir, et barışsın küsənlər Tarih sizə yar olsun, sevilənlər, sevənlər Yurdumuza yaz gəlir, et barışsın küsənlər Tarih sizə yar olsun, sevilənlər Evləriniz bəzənsin, toy bayrama qarışsın Evləriniz bəzənsin, toy bayrama qarışsın Hər həyətdə bir tonqal, ay ulduzla yarışsın Hər həyətdə bir tonqal, ay ulduzla yarışsın Səmənin azlı gəlin, incə belində kəmər Baharın elçicidir, nəzəşin əlbəkilər Səmənin azlı gəlin, incə belində kəmər Baharın elçicidir, nəzəşin əlbəkilər Yurdumuza yaz gəlin, ez barışsın küsənlər Tarih sizə yar olsun, sevilənlər, sevənlər Yurdumuza yaz gəlin, ez barışsın küsənlər Tarih sizə yar olsun, sevilənlər, sevənlər Azərbaycana